Salam, Realın Avropa Bürosu xəbər verir. Bugün Niderlandda parlament seçkilərinin son günüdür. Hazırda biz də Niderlandda fəaliyyət göstərən seçki dairələrinin birindəyik. Ümumilikdə demək istəyirəm ki, bu il parlament seçkilərində 352 bələdiyyədən təxminən 13,2 milyon insanın iştirak edəcəyi gözlənilir və 2021-ci il parlament seçkilərində 37 partiyadan 1579 namizəd öz namizədliyini irəli sürüb. Bu isə digər illərlə müqayisədə əslində rekord həddir. Pandemiya səbəbindən seçkilər 3 gün davam edəcək. İlk 2 gün xüsusi həssas və risk qrupunda olan insanların səs vermə məntəqələrinə gəlib səs vermələri üçün şərait yaradılmışdı, icazə verilmişdi. Bugün isə bütün Niderland üzrə son seçki günüdür. Hər kəs gəlib bu axşam saat 21-ə qədər öz səsini verməlidir. Bundan başqa Niderlandda 70 yaşdan yuxarı olan insanlar isə ilk 2 gün, yəni bazar ertəsindən başlayaraq ilk 2 gün öz səslərini poçt ilə göndərə bilərdilər. Bu da pandemiya şərtləri ilə əlaqəli bir qərar idi. Ona görə də əslində ilki məlumatlara görə bu il səs vermədə ötən illərlə nisbətdə daha çox insan iştirak edir. Buna səbəb həm seçki məntəqələrinin 3 gün fəaliyyət göstərməsi, həm də xüsusi yerlərin təşkil olunması. Belə ki, ilk 2 gündə xüsusi həssas və həssas olan xəstə risk qrupunda olan insanlar həm avtomobilləri ilə gəlib səs verə bilirdilər, həm velosipedləri ilə gəlib səyyar quraşdırılmış yerlərdə səs verə bilirdilər. Beləliklə də ölkə üzrə daha çox səyyar seçki məntəqəsi ilk 2 gündə fəaliyyət göstərirdi. Bugün isə normal insanların hər kəsin gəlib seçki məntəqəsində səs vermələri üçün şərait yaradılıb. Hər kəs gəlib səslərini verə bilər. Bugün səhər saat 10:30-a qədər açıqlanan statistikaya görə 30% insan bugünkü seçkilərdə iştirak ediblər. Bu isə səs vermə hüququ olan insanların %11-ini təşkil edir. Əslində, ilkin araşdırmalardır bu. Niderlandın araşdırma bürosunun növbəti statistik açıqlamaları da gözlənilir. Bu, yerli vaxtla saat 11:55-də, 17:55-də və 19:55-də veriləcək. Burada səs vermə məntəqəsində söhbət əsnasında maraqlanarkən onu da bildirdilər ki, bu statistik məlumatlar bütün səs verənləri əhatə etmir. Çünki dünən və ondan əvvəlki gün İki gün poçt ilə gələn səslərin hələ də hesablanması davam edir, onlar bitməyib. Bugün axşam saat 9-a qədər o səslər hesablanacaq. 9-dan sonra isə məntəqələr bağlandıqdan sonra isə bütün Niderland üzrə səs verən insanların səsləri hesablanacaq. Ümumilikdə götürəndə, bilirsiniz, xəbər də vermişdik vaxtaşırı, Niderland ərazisində hazırda sərt karantin rejimi davam edir. Ancaq ötən həftələrdə hələlik o dövrdə başnazir vəzifəsini icra edən Mark Rutte açıqlama vermişdi ki, məhz seçki günlərində bazar ertəsindən başlayaraq 3 gün xüsusi karantin rejiminə bəzi dəyişikliklər olacaq. O da onunla bağlı idi ki, məsələn, axşam saat 9-a qədər fəaliyyət göstərən seçki dairələrinə səs vermək üçün gələn insanlar evlərinə rahat edə biləcəklər. Seçki məntəqələrində könüllü çalışan insanların isə evlərinə getməyə şərait yaradılacaq. Yəni, bu cür yumuşalmalar 2-3 gün, ilk 2 gün və bugün də daxil olmaqla ölkə ərazisində baş verdi. Daha sonra nə baş verəcək? Bugün axşam saatlarından sonra Niderlandda səslər hesablandıqdan sonra parlamentdə nə dəyişikliklər olacaq? Hökumət necə formalaşacaq? Bütün bunları izləyərək görəcəyik və sizə də göstərəcəyik. Ona görə də reala baxmağa və bizi izləməyə davam edin, çünki ən real xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.